Qida Təhlükəsizliyi Agentliyi tərəfindən ölkədə epizootoloji stabilliyin qorunması, baytarıq nəzarətinin təmin edilməsi, bu sahədə fəaliyyətlərin tənzimlənməsi məqsədi ilə heyvan satışı bazarlarında monitorinqlər həyata keçirilir. Ümumilikdə Respublikada müntəzəm şəkildə fəaliyyət göstərən 24 heyvan satışı bazarını əhatə edən monitorinqlər nəticəsində bir sıra heyvan satışı bazarlarında ciddi nöqsanlar müəyyən edilib. Aparılmış monitorinqlər zamanı daha çox bazarlara gətirilən heyvanların müşahidə edici baytarı sənədlərlə təmin olunmadığı, bazarlarda satış dövründə heyvanların klinik baytarlıq müayinəsi aparılmadığı, heyvanların identikləşdirilmədən bazara gətirilib və bazardan aparıldığı, eyni zamanda bazarın yerləşmə yerinə, quruluşuna görə bir sıra uyğunsuzluqların olduğu aşkar olunmuşdur. Bəzi hallarda bazarların ətrafı sərhədlənməsi xəndək qazmaqla həyata keçirilir ki, bunun da içərisində qurum suları və yaxud yağış suları dolur və bu sular da zaman keçdikcə zibillənərək çox antisanitar vəziyyət yaradır. Monitorinqa cəlb edilən Abşeron, Ağsu, Balakən, Bərdə, Biləsuvar, Cəllabad, Göygöl, İmişli, Masallı, Qəbələ, Salyan, Şamaxı və Zaqatala rayonlarında fəaliyyət göstərən heyvan satışı bazarlarında ərazinin hasarla sərhədlənməsi təmin edilsə də, bir sıra ciddi çatışmazlıqlar müəyyən olunub. Agentliyin apardığı monitorinqlər zamanı Ağcabədi, Ağdaş, Binəqədi, Beylaqan, Gədəbəy, Göyçay, Sabirabad, Şəki, Tovuz və Xaçmaz rayon və şəhər ərazilərində fəaliyyət göstərən heyvan satışı bazarlarında daha ciddi nöqsanlar aşkar Tövsiyəmiz bundan ibarətdir ki, bazarlarda normal baytarı sanitariya şəraitinin yaradılması üçün infrastruktur hazırlansın. Baytarlarda heyvanların baytarı nəzarətindən keçirilərək, müayinə olunaraq satışı təmin olunsun və mütləq heyvanlar identikləşdirilib, qida təhlükəsizliyi informasiya sistemində qeydiyyata götürüldükdən sonra bazarda satışa təqdim olunsun. Hazırda agentlik tərəfindən davam etdirilən müvafiq dövlət nəzarəti və tənzimlənməsi tədbirləri ilə bağlı ictimaiyyətə mütəmadi olaraq məlumatlar veriləcək.